Rayon icra başçıları üçün neçə müddətdir ki, çətin sınaq dövrü davam edir. Kimi həbs olunur, kiminə töhmət verilir, kimi də vəzifədən çıxarılır. Son olaraq isə Saatlı və Göygöl rayonlarının rəhbərləri işdən atıldı. Vertikalaz bildirir ki, burada diqqət çəkən əsas məqam bütün bu proses boyunca yuxarılar tərəfindən hədəfə çevrilən başçıların vəzifəsində təzə olub-olmamasının nəzərə alınmamasıdır. Əldə etdiyimiz məlumatlarla aydın olur ki, növbəti dəyişikliklə bağlı bayramdan dərhal sonra qərar veriləcək, yəni dəyişikliklər dalğası davam edir. Verilən xəbərə görə növbəti hədəf Beyləqan rayon icra hakimiyyətinin başçısı Asif Ağayevdir. Xatırladaq ki, Asif Ağayev bu günə qədər Şamaxıya rəhbərliyə edib və adı bir çox qalmaqallarda hallanıb, ittiham hədəfi olub. Məlumatı verən mənbə bildirir ki, Asif Ağayev vəzifədə yeni olsa da, Beyləqanda da Şamaxıdakı fəaliyyətini davam etdirməsi, eyni qaydada narazılıqlara səbəb olması artıq yuxarıların diqqətini cəlb edib. Ola bilsin ki, Asif Ağayev barəsində hətta sərt cəza tədbirləri də olsun. Xatırladaq ki, son olaraq yenidən təyinat alan icra başçılarından biri, Axstafanın keçmiş rəhbəri Nizaməddin Quliyev DDX tərəfindən həbs olundu. Sabirabaddan Saatlıya transfer olunan Nazim İsmayılov isə işdən alındı. Yəni, Asif Ağayevin Şamaxıdan sonra Beyləqanda görəvləndirilməsi onun sığortalanması anlamına gəlmir.